Bölünmür, parçalanmır. Bütöv olur, tam olur. Nə zaman ki insanın qanında, qeyrətində sarsılmaz inam olur. Bütün böyük inamlar dağın, daşın, qayanın, günəş adlı qüdrətin, torpaq adlı mayanın, tumundan, toxumundan, cövhərindən yoğrulur. Ömür gün yollarında ən çətin imtihanlar, ən qorxulu sınavlar bu inamla doğrulur. İnam varsa, həyat var. İnamı olanların qəlbində, ürəyində ölçüsüz bir mənzərə, hüdudsuz kainat var. Belə bir inam oldu xalqa Heydər inamı. Millətə kişi sözü, dövlətə ər inamı. Azərbaycan adında vatan bir gəmi vardı. Yaralı ürəklərin çəkilməz qəmi vardı. Qəlbi qəmdən qutaran, dərd ələmdən qutaran bir inam gərəyiydi bu xalqa, bu millətə. O, sənin inamındı. Yarıya məlhəm oldu, ağrıya əlac oldu. Bu dövlətin haqqını özünə qaytarmağa bir kişi inamına arzu ehtiyac oldu. O inamın eşqinə aydınlaşdı qaranlıq. Gecəmiz səhər oldu. Millət qalxdı ayağa, vətən səfərbər oldu. Bu inama güvəndi səsinə səs verənlər. Gözə nur, qola qüvvət, qəlbə həvəs verənlər. Hər çıxışın, hər sözün, söhbətin adı inam. Sevginin, məhəbbətin, qeyrətin adı inam. İzdihamın, dalğanın, ləngərin adı inam. Döyüşün, mətinliyin, səngərin adı inam. Qasırğalar önündə qaya kimi sərtləşən uca boyun, buxunun, gür səsin adı inam. Sinələri qabardan nəfəsin adı inam. Bu inam qutaracaq Azərbaycanı dardan. Bu sərt inam olacaq buludları dağıdan. Bu qətiyyət olacaq Qarabağı qaytarıb öz xalqına bəxş edən. Dalğalan, qabar, çəkil, son qoy ayrılıqlara, yumruq tək birləş dedin. Xilaskarın özünsən. Düşün, fikirləş dedi. Tufanlar, qasırğalar keçsə də sağ solundan bircə an çəkinmədin həqiqətin yolundan. Yıxılmaq istəyənin tez yapışdın qolundan. Yemək istəyən nə çox, yeyilməyə qoymadın. Döymək istəyən nə çox, döyülməyə qoymadın. Sən ki bu məmləkəti əyilməyə qoymadın. Yaşa, yaşa Heydər inamı, yaşa Heydər varlığı.